Abbasilər xilafəti zamanı baş vermiş qiyamların ən böyüyü və xilafət üçün ən təhlükəlisi Babək hərəkatı idi. Babəkin başçılıq etdiyi hərəkat Xürrəmiyyə, Xürrəmdiniyyə adlanırdı. Ən çox müdafiə edilən məlumata əsasən, Xürrəmdin sözü gözəl din, xoş din mənasını verir. Onunla müasir olmuş və ya az sonra yaşamış saray tarixçiləri Babəki və Xürrəmlər hərəkatının sair iştirakçılarını İslamdan kənar və mürtəd kimi tanıtdırmışdılar. Lakin bu, həqiqətən belədirmi? Müəllifi Seyyid Mürtəzə razı olan Təfsirət-ül-Əvam fi Mərifəti Məqalət-il-Ənam kitabında Xürrəmlər İslam məhzəbləri sırasında Əbu Müslimiyyənin qolu olaraq göstərilir. Müəllif bu təriqət tərəfdarlarının özlərini şiə saydıqlarını yazır, lakin bunun həqiqətə uyğun olmadığını bildirir. Araz şəhərli Səfəvilər, Paralellər, Ehtimallar, Həqiqətlər əsərində yazır. Nüfuzlu İslam məhzəbşünası Əbülfət Mühəmməd Əş-Şəhristani Xürrəmiliyi İslam dininin şiə məhzəbinin Keysaniyə təriqətinin Haşimiyə qoluna aid etmişdi. Onun fikri kifayət qədər möhtəbər sayılır. Qeyd etmək lazımdır ki, Haşimiyə təriqətini İmam Əli əleyhissalamın oğlu Mühəmməd Hənəfiyyənin oğlu Əbu Haşim qurmuşdu. Əbu Haşimdən sonra onun təriqəti 5 qola bölünmüşdü. Bu təriqətin 5-ci qolunun ardıcıları Əbu Haşimin ölümündən sonra Həzrəti Əbu Talibin oğlu Cəfər Təyyarın nəticəsi Abdullahın imamətini tanımışdılar. Mühəmməd Əş-Şəhristaniyə görə Xürrəmilik məzhəbin 5-ci qoldan törəmişdi. Sonradan Abdullah Xorasanda həlak olsa da tərəfdarları inanırdılar ki, o haçansa qayıdacaq. Bəzi səlnamələrdə Xürrəmləri Rafizi adlandırmışlar. Məlum olduğu kimi, İslam tarixi boyunca şiə məzhəbi müxtəlif cəbhə tərəfindən rafizi, yəni dindən çıxmış adlandırılırdı. Nizam-ül-Mülk siyasətnamə əsərində batinilərlə rafizləri, yəni şiələri eyni məzhəb və əqidə yolçuları olaraq görür. Xürrəmləri batinilərlə əlaqələndirir və qeyd edir ki, şiələr Bağdad xəlifəsini haqqı hesab etmirlər. Kitabının digər bir yerində isə yazar Hakim Sülaləyə etiraz bildirənləri sözdə müsəlmanlıq edərlər deyə təsvir edir və şiələrin Bəni Abbas xənədanını dağıtmaq istəməsindən danışır. Buradan aydın olur ki, şiələr qismində görülən Xürrəmlər Abbasilər xənədanını dağıtmağı qarşılarına məqsəd qoymuşdular. Tarixi məlumatlardan aydın görünür ki, İslamın Əhl-i-Beyt məktəbinə əsaslanan Xürrəmlər istər əvvəlki dövrlərdə, istərsə də Babəkin öndərliyi ilə zülmə qarşı cihad motivi ilə çıxış etmişlər. İstəxri Kitab Əl-Məsalik Vəl-Məmalik əsərində yazır. Xürrəmlərin yaşadıqları dağlıq hissədə çox çətin, keçilməz dağlar vardır. Babək oralı idi. Kəndlərində məscid var, onlar Quran oxuyurlar. Lakin dediklərinə görə, batində İbahiyyədən başqa dinləri yoxdur. Bu qeyddə diqqəti cəlb edən daha bir vacib məqam Xürrəmlərin İslamın batini yönümünə diqqət yetirmələridir. 7-10-cu əsrlərdə İslamda məhz Əhl-i-Beyt məktəbinin ardıcılları İslamın batini tərəflərinə önəm verir, Quranın batini hikmətlərini öyrənərək yayırdılar. Xacə Əli Nizam-ül-Mülk yenə də siyasətnamə əsərində Xürrəmlərin dini dünya görüşünü pisləyərək izah edərkən bu cümləyə yer verir. İstər Məzdəkin, istərsə Xürrəm dinlərin və batinilərin dini və məsləki birdir və onların yeganə arzuları İslamı məhv etməkdən ibarətdir. Xalqı öz tərəflərinə cəlb etmək üçün əvvəlcə özlərini doğru, pəhriskar və Peyğəmbərin övladını sevən adamlar kimi göstərirlər. Bu sitatdan açıq aydın görünür ki, Xürrəmlər Peyğəmbərin Əhl-i Beytini sevdiklərini elan edilmişlər. Coğrafiyaşünas Əbudulev özünün 2-ci Risale adlı əsərində Xürrəmlərin İslamın Əhl-i Beyt yolunda olduqlarını ispatlayan bir fikri qeyd etmişdi. Bəzləyində sahəsi 3 cəribə bərabər olan bir yer vardır. Deyirlər ki, orada hər kim əl açıb Allaha dua edərsə, onun niyyəti qəbul olar. Elə həmin yerdə Xürrəmlər adı ilə məşhur olan qırmızı geyinmiş adamlar bayraqlarını qaldırdılar. Babək burada çıxış etmişdi. Onlar Mehdinin zühurunu gözləyirlər. Deməli, Xürrəmlər İslamda olan Mehdi inancına da sahib olublar. Bəndəli Cövzi özünün Min Tarix Əl-Hərəkət Əl-Fikriyyə Bil-İslam adlı əsərində qeyd edir ki, onların, Xürrəmlərin, məqsədi İslama müqavimət göstərmək və onu məhv etmək deyildi. Əcəmlər ölkəsində daha əvvəlki üsyanların çoxunda olduğu kimi, burada da məqsəd istilacı bir millət olan ərəblərə müqavimət göstərmək idi.
Həm Əməvilərin, həm də Abbasilərin hakimiyyətdə olduqları ilk dövrdə İslam dini adı altında Ərəb qövmüçülüyünə geniş meydan verilməsi, böyük ərazilərdə xalqların qarət və talan edilməsi, İslam xəlifəsi titulu daşıyan hökumdarların öz əməlləri ilə İslamın adını bədnam etməsi tək Azərbaycanda yox, həmçinin Təbəristanda, Xorasanda, Orta Asiya bölgələrində də böyük və qarşısı alınmaz etirazlar doğurmuşdu. Bunun üzərinə bir də Abbasilərin Əməvilərə qarşı başladıqları hərəkət zamanı hakimiyyəti Əhl-i Beytə qaytaracağını vəd etməsi, bu adla özünə qüvvə toplaması, sonradan isə tərəfdarlarını aldadaraq hakimiyyəti özlərində saxlaması və həm Peyğəmbər nəslinə, həm də etiraz edənlərə qarşı edilən haqsızlıqlar, zülm, sürgün kimi hallar gəlinərsə, o zaman bölgələrdəki etiraz dalğasının nə qədər güclü olduğunu təxmin etmək mümkündür. Hakim sülalənin dialoji baxışlarından fərqli olaraq, geniş xalq kütlələr arasında Əhl-i Beytə bağlılıq inancı daha geniş yayılmış və intişar etmişdir. Bu baxımdan, yerlərdə azadlıq mübarizəsində qalxan kütlənin Əhl-i Beyt inancıları şüarı ilə çıxış etməsi tamamilə adlaşılan və başa düşüləndir. Beləliklə, sadalanan tarixi məxəzlərin məlumatları və aparılan paralellər əsasında 9-cu əsrin ilk yarısında Azərbaycanda geniş lüsət almış Qürrəmilər hərəkatının nəticə etibarilə Abbasi xilafətindən asılılığı olmayan müstəqil bir dövlət qurulmasına gətirib çıxardığını, bu dövlətin ideoloji təməllərinin milli İslam sintezi üzərində qurulmuş olduğunu, eyni zamanda Babəkin bu dövlətin ilk hökmdarı olduğunu, Qürrəmilərin müsəlman olduqlarını və İslamın öz başa düşdükləri təməl qaydalarının saxtalaşdırılmasına, ilahi mahiyyətinin təhrif edilməsinə qarşı çıxış etdiklərini, Peyğəmbər nəslini dəstəklədiklərini, öz dini fəlsəfi dünya görüşlərinə görə gələcək sufi təriqətlərinin, Ələvilik, Hurufilik, Qızılbaşlığın ideya bazasına təkan verdiklərini söyləmək mümkündür.